Format ne? Format odur ki, sketch ideyası fikirləşirik və ortaya bir şey çıxardırıq. Burada yerində oynamırıq, ancaq fikirləşirik və kasıb oğlan varlı qızı xəngələ gətirir. Varlı qızı. Məsələ odur da, oğlana görə gəlir xəngələ. Hə, oğlana görə gəlir. Situasiya oldu da, getməz deyə gəlir də, məntiq orada. Yox, hangi gün getdiyini bilmir. Elə bir restorana gedir. Hə, romantik oğlan qızı restorana apar. Ama xəngələ. Xəngələ. İndi temalar. Nə ola bilər burada? Xəngəl gəlir. Bəli, bəli. Onu bildik. Belə hazırlaşıb makiyaj falan 5 məkan gedib xəngəl. Əsas qızı xəngəl yəni. Qız özü evlədi, şey deyir. Əslində qızın içində bir ama göstərmir o. Oğlan qıza. Zəmbəli, xəngəli dəşin xaş eləyir. Xaş xan xəngəl gəlir. Adı yoxdur. Xaş xan. Mahnı da var, mahnı da var. Mahnı da var, oxuyan bir yer. Xəngəl gəlir. Xəngəl oğlan kasıbdır, qız vardıdır. Oğlan da bunu restoranda dəvət eləməlidir. Amma ad qoyur ki, xəngəl adını deməsin. Ona görə deyir ki, bu varlıların yeməyidir. Xəngəl olsun. İtalyan xəngəl. Xəngəl olsun. Sarımsaq suyu nədir, nə bilim, sarımsaq olsun, nə bilim, nə bilim. Xəngəl olmuyor, xəngəl olmuyor. Və, və, orada işləyən... Orada işte dayı da bunun dostudur. Dik sağ ol, özü belə yapar. Güya sən belə şey, aksentlardan sanır. O da başında bu var kızlı gəlin, bir şey zat daxil. Abi belə bir şey çəkib. Bunun içində soğan mı var mı? Ətas xəngəl olsun, soğan olsun. Xəngəl yeri gəlsə xarcı yemək də, gürcü yemək də. Axırda dirəşir. Qotex zədli qotex. Axırda dirəşir, qotex. Gürcü də, xarcı yemək də. Gürcü yumru da axı. Xəngəl də, elə onu yapma. Yarpa xəngəlini söhbət edin. Yox, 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 belə eləyək. Xəngəl aparıb, xəngəl də qəşəng çıxmıyor bunun vəxtindən, əz yüzü çıxıb belə, bu dinlədim də deyik, xəngəlin başqa növüdür. Var, bəlum, xəngəl yemək gedir. Xəngəl olmasın, xəngəl olur. Varlı qız xəngəl yemək gedir, hələ sifariş verin. Filmdə söz gedir. Xəngəl, varlı qız xəngəl yemək gedir. Hə də, hamı. Xaş olsaydı, amma xəngəl. Hə, elita belə xəngəl sevir. Ha, o bu ka. Qız da alkaş olsun. Day day qız yer apar. Qız yer xəngəl yemək istəyir. Ha, gözü xəngəl. Apar ara kafe. Rexin xəngəl yazı orada. Yo, doğru çıxır. Mən hansı kafe? O 1 manata. Şey, oynayır. Oynayır. Belə yerlərə getdi. Reklam edir. Onuncu akt. Birinci aktdan gedək. Birinci aktda nə baş verir? Birinci aktda səslər baxdı. Qız istəmədiyi rəfiqələri gəlir ora. Yəni gələndə şey, rəfiqə də deyil də. Yəni özünü onların yanında belə böyük göstərir. Özünü böyük böyük necə göstərir? O rəfiqələr gəlirdi. Afsan gəlir. O da nə deyəcək? Mənə həmişə kimi. Qız xəncər. Qız tanışsa bir söhbət uzanmalıdı. Xəngəl sifariş verərək kimi. Bir şey yazır. Mənim kəllə maça. Oğlan qıza yeməyi öyrədir onu. Orada hadisə. Ha, xəngəl. Axırda da, axırda da o qız qlasın, qlasın, qlasın. Çubuqla yesinlər, məni. Məni. Oğlan heç bilmir o xəngəl. Mən çubuqla yesinlər. Yox, bir dənə söz deyim də. Ha, elə bilirəm. Bir şey eləyək belə. Amma xaş ola bilər də xəngəl. Qız oğlana suşi yeməyi öyrətsin. Oğlan qıza xaş yerdə xəngəl yeməyi öyrətsin. Xəngəl. İkisinin şey olsun. Ya da ki vloqerlərdir, evə video aldılar da. Bu gün yoldaşıma suşi yeməyi öyrəcəm. Bu gün yoldaşıma həm xaş yeməyi öyrəcəm. Belə bir şey deyirlər. Yox, bax onun üçün bir kələmdə olmasıydı. Hə, xəngəl. Mənim mən kino var idi. Səslər qarışmış dedim. Siz onun kino kimi çəkirik. Bu şey, bu montaj. Rejissorlar arxada necə rejissorlar səs çıxardılar siz adam. Arxadan rejissorlar səs çıxartmırlar. Arxadan aktyorlar deyirlər ki, saxlayaq. Təzdən çəkək. Məlim. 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 O bu kamerada var dostum baxar. Məlumat. Deyib beləmisiniz necə olur? Aktrisalar. Qulaq as. Tapacam bu kimdir? Tapmayacaqsınız. Aktrisalar, aktyorlar qulaq asın. Qayıdıb deyirlər ki, rejissor var, setdə rejissor var, rejissor assistenti var, assistentin köməkçisi var. Ay Allah, var. 3 dənə ən azı onun danışmağından əvvəl adamlar, hələ ondan sonra nə? İşıqçı da var. Qulaq asın da, Diyanın işıqçı nə vaxtdan stop deyə bilər. Diyan bir dəqiqə, o hansı setdə olduğunu deməyəcəm. Setdə burada zat dedi. Sağ ol. Tamam. Sen ne diyor? Sen bir daha çekil. Sağ ol. Dört davalet koyacağım. Sağ ol. Goram dört davalet. Hafif bir, hafif iki, hafif bir, hafif iki. Değil ya. Bence hafif bir. Hengeli hata çıktı. Hengeli hata çıktı. Sen. Gel. Şimdi biraz içerdinleştirme. Böyle olmayı. Yapma. Yapma.